Mən ilk öncə olaraq Azərbaycan Respublikasının Prezidenti Zati Aliləri Cənab Prezident İlham Əliyevin təşəbbüsü ilə koronavirusla mübarizə məqsədləri üçün yaradılmış fonda bir sıra sahibkarlarımızın, iş adamlarımızın, şirkətlərimizin, iqtisadi subyektlərimizin etdiyi könüllü ianələrə görə minnətdarlığımı bildirmək istəyirəm. Hesab edirəm ki, bu ianələrin həm böyük praktik əhəmiyyəti var, çünki gedən mübarizədə zərur olan ehtiyacların ödənilməsinə böyük töhfə verirlər. Amma yaqın ki, bundan da daha vacib rəmzi əhəmiyyəti var və bu da ondan ibarətdir ki, Azərbaycan iqtisadiyyatı, Azərbaycanın iş adamları öz həmrəliyini, öz sosial məsuliyyətini, öz bizneslərinin, gündəlik işgüzər fəaliyyətinin həyata keçirilməsində bugün ölkənin qarşısında duran bu çağırışda fəal iştirak etməyə hazırdır və iştirak edirlər. Bu illər ərzində Cənab Prezidentin rəhbərliyi ilə cəmiyyətdə yaradılan abuhavanın, vətəndaşlığın, dövlət sahibkar münasibətinin keyfiyyətinin və dərinliyin bir təzəhürüdür və heç də qəribə deyil ki, qısa müddət ərzində bu çağırışa cavab verilib və belə bir ianələr həyata keçirilib. Əminəm ki, növbəti günlər və həftələr ərzində də biz bu prosesin davamını görəcəyik və bir daha bu təşəbbüsdə iştirak edən bütün şirkətlərə, şirkət sahiblərinə, sahibkarlara öz təşəkkürümü bildirmək istərdim. Eyni zamanda bilirsiniz ki, bizim əsas hədəfimiz ölkə iqtisadiyyatının yaranmış vəziyyətlə bağlı halını təhlil etmək, xüsusilə yaranan vəziyyətdə mənfi təsir çəkən sektorları müəyyənləşdirmək və Cənab Prezidentin müvafiq sərəncamına uyğun olaraq öz fəaliyyətimizi işçi qruplarda apararaq təkliflərimizi təqdim etməliyik. Hökumətə, dövlət başçısına həmin təkliflərin əsas mahiyyəti ondan ibarətdir ki, Cənab Prezident tərəfindən ayrılmış 1 milyard manat məbləğində proqramın ölkə iqtisadiyyatının dayanıqlığının təmin edilməsinə, zərər çəkmiş və zərər çəkəcək sahibkarların müəyyənləşdirilməsinə və onlara müvafiq dəstəyin göstərilməsinə, ölkədə məşğulluğun qorunmasına yönəlmiş addımları həyata keçirmək. İlkin olaraq təxminən 12 fəaliyyət istiqaməti görürük ki, bu və yaxud digər şəkildə yaranan vəziyyətdən mənfi təsirlənir. Bunların arasında turizm, otellər, iaşə, əyləncə, nəqliyyat, ticarət mərkəzləri kimi sahələr var. Bu fəaliyyət, bu iş davam etdiriləcək. Bugün iqtisadiyyat üzrə işçi qrupun iclası keçiriləcəkdir. Bu iclasda dövlət qurumları ilə yanaşı, həmçin özəl sektoru sahibkarları, işə götürənləri təmsil edən təşkilatların da nümayəndələri, özəl sektorun nümayəndələri də iştirak edəcəkdir və göstərilər müddət ərzində, yəni 15 gün müddət ərzində biz bu işi yekunlaşdıraraq təkliflərimizi təqdim etmək niyyətindəyik. Mən bir də vurğulamaq istəyirəm ki, ayrılan vəsaitin həm həcmi bu ölkənin ümumdaxili məhsulunun təxminən 1,2%-ni təşkil edir, həm müəyyən edilmiş çərçivə ölkənin iqtisadi tarixində presidentsiz bir addımdır və bu addımı
inanıram ki, bütün iş adamları, bütün sahibkarlar, istər dövlət sektorunda fəaliyyət göstərən müəssisələr, istər özəl sektorda fəaliyyət göstərən müəssisələr çox yüksək qiymətləndirir. İqtisadiyyat Nazirliyi olaraq biz qeyd etdiyimiz kimi əsas hədəfimizi onda görürük ki, mövcud vəziyyətdə ölkənin iqtisadi dayanıqlığının təmin edilməsi başlıca prioritetdir. Və ona görə İqtisadiyyat Nazirliyi olaraq iqtisadi artıma dəstəyin biz aşağıdakı istiqamətlərini xüsusilə qeyd etmək istəyirik. Burada biz müddətli vergi güzəştləri və tətirlərini nəzərdən keçiririk, sahibkarlığın kreditləşdirilməsi şərtlərinin yumşaldılmasını nəzərdən keçiririk. Bu məqsədlə biz aidiyyəti qurumlarla, hökumətin müxtəlif nazirlikləri ilə, o cümlədən Mərkəzi Bankla və Banklar Assosiasiyası ilə də sıx əməkdaşlıq edirik. İnanırıq ki, bu tədbirlər müəyyənləşən kimi zərur olan hallarda aidiyyəti qanunvericilikləri də, o cümlədən vergi məcəlləsində lazım olan dəyişikliklərin edilməsi üçün müraciət təqdim ediləcəkdir. Burada mən xüsusi iki məqamı vurğulamaq istəyirəm. Birincisi, əmək müqavilələrin ləğv edilməsinə qarşı bir moratoriyin tətbiq edilməsi mövzusuna mən toxunmaq istərdim. Bilirsiniz ki, dövlət sektoruna aid bu göstəriş artıq gedibdir. Özəl sektora gəldikdə biz bir daha vurğulamaq istərdik ki, bu vəziyyətdə biznes özünü məsuliyyətli şəkildə, öz sosial məsuliyyətini tanıyaraq həyata keçirəcəkdir və bu müddət ərzində hər hansı bir işçinin əmək müqaviləsinin xitam verilməsi məsələsinə baxılmayacaqdır. Dövlət öz tərəfindən bu məsələni bir tərəfdən nəzarətdə saxlamaq niyyətindədir, amma digər tərəfdən qeyd etdiyimiz kimi o müəssisələrə və o sahibkarlara ki, kim mənfi təsirlənir, onlara zəruri dövlət dəstək tədbirlərin təqdim edilməsi ilə həmin o yükün sahibkarla dövlət arasında bölüşməsi məsələsini həyata keçiririk və sahibkarlara da əsas mesajım ondan ibarətdir ki, bu vəziyyətdə dövlət onların yanındadır. Onların fəaliyyətinin təmin edilməsi, onların bizneslarının qorunub saxlanılması, qısa müddət ərzində itirdikləri dövriyələrin bərpa edilməsi kimi mövzuları biz həm tanıyırıq, həm bu istiqamətlərdə əməli dəstək verilmək üçün artıq qeyd etdiyim kimi addımları hazırlayırıq. Biz ictimaiyyəti mütəmadi olaraq bu addımlar barədə məlumatlandıracağıq, sahibkarlarla bir qrup klasterlarla məsləhətləşmələr artıq fəal şəkildə gedir. Onların biznesinin likvidliyinin qorunması üçün, qorunub saxlanılması üçün, onların hər hansı bir rastlaşdığı bildiyi problemlərin qarşısının alınması üçün İqtisadiyyat Nazirliyinin bütün strukturları səfərbər edilibdir. Burada həm kiçik və orta bizneslə dəstək dövlət agentliyi, burada həm istehlakçıların hüquqlarının təmin edilməsi sayəsində fəaliyyət göstərdiyimiz həmkarlar, həm dövlət vergi xidməti kimi orqanları xüsusi vurğulamaq istərdim. Mən həmçin bir sıra ticarət obyektlərinin sahiblərinə, xüsusilə ticarət mollarının, bazarların, yarmarkaların sahiblərinə də xüsusi müraciət etmək istərdim. İlk növbədə hökumətin müvafiq qərargahı tərəfindən qəbul edilmiş bütün qaydalara tam həcmdə riayət edilməsinin vacibliyini xatırlatmaq istərdim. Onların məsuliyyətlə davranışını biz gözləyirik bu dövr ərzində və nəhayət onların şuurlu şəkildə
davranmasını və davranışını biz gözləyirik bu dövr ərzində. Yalnız icazə verilmiş çərçivədə fəaliyyətlərin həyata keçirilməsi məsələsi, icarədarlarla icarə münasibətlərinin yenidən baxılması, bütün zəruri olan hallarda o icarə haqlarının dondurulması məsələsinə baxılmalıdır və burada ticarət obyektlərin, bazarların sahibləri ilə icarəyə götürən sahibkarların arasında olan münasibətlər tarazlı şəkildə tənzimlənməlidir. Çünki həm ticarət obyektinin sahibi, həm də ki, müstəqil sahibkar real fəallıq nədən ibarətdir, onu gündəlik şəkildə görə bilir. Əgər insanların axını obyektiv səbəblərə görə azalıbsa, belə olan halda təbii olaraq yeni iqtisadi reallıq tanınmalıdır və zərur olan müddət üçün, zərur olan dövr üçün, üzümüzə gələn həftələr üçün tövsiyəmiz ondan ibarətdir ki, icarə haqlarının dondurulması mövzusuna baxılmalıdır. Bu da sizin tərəfinizdən hesab edirəm ki, sosial məsuliyyətli davranış olardır, amma eyni zamanda da biznesin qaydaları belədir, çətin dövrlərdə olur və bu çətin dövrlərdə bir-birimizə dəstək verməklə biz bunları birlikdə yaşayıb keçə bilirik və ondan sonra daha da sağlam, daha da böyük, daha da gəlirli biznesləri qura bilirik. Bizə daxil olur bəzi siqnallar ki, bir sıra ticarət obyektlərində bu çərçivəyə riayət olunmur. Onunla bağlı biz həm profilaktik tədbirlərimizi görmək niyyətindəyik, həm qanunvericilik çərçivəsində nəzərdə tutulmuş tədbirləri. Amma bir daha dialoq vasitəsilə bizim niyyətimiz ondan ibarətdir ki, burada obyektiv qiymətləndirmə aparılsın, hansı sektorlarda mümkündür. Biz müvafiq proqramlarla, artıq mən qeyd etdiyim güzəşlərlə, dəstək tədbirləri ilə, kreditlərin restrukturizasiyası ilə, əlavə likvidliyin təmin edilməsi ilə, vergi güzəşlərinə baxılması ilə bu mövzularda sizin yanınızda olmağa hazırıq, amma sizdən də bir mənalı şəkildə şuurlu davranış gözlənilir. Nəhayət istehlakçılara mən ünvanlanmaq istərdim. Bütün dövr ərzində müşahidə edə bilirsiniz ki, bütün ərzaq təchizatında, qeyri-qida məhsulların təchizatında, nizam intizamda hər hansı bir çətinliklər, hər hansı bir problemlər müşahidə edilmir. Bu belə də davam edəcək. Qiymətlərin monitorinqi davamlı olaraq həyata keçirilir. Bütün iri istehsalçılarımızla, bütün iri idxalçılarımızla, orta və kiçik sahibkarlarımızla biz bu vəziyyəti daimi təhlil edirik. Zəruri həcmdə həm ehtiyatlar mövcuddur, həm ticarət dövriyyəsində olan məhsullar, qida və qeyri-qida məhsulları mövcuddur. Və burada bizim əsas hədəfimiz indiki dövrdə bir sıra məhdudiyyətlərin tətbiq edildiyi dövrdə hər hansı bir qiymət manipulyasiyasına yol verməmək, bazarda yaranmış vəziyyətdən sui-istifadə imkanlarının qarşısını qətiyyətlə almaq bu bizim əsas hədəfimizdir və bunun üçün bizim bütün resurslarımız və alətlərimiz mövcuddur. Azərbaycan iqtisadiyyatının fundamental göstəriciləri, Azərbaycan iqtisadiyyatində olan resurslar, ehtiyatlar, bizim mövqelərimiz, o cümlədən ehtiyatlarımız və ən əsası Cənab Prezidentin rəhbərliyi ilə həyata keçirilən düşünülmüş iqtisadi və fiskal sahədə siyasət bizi tam əminliklə deməyə imkan verir ki, biz yaranmış çətinliklər nəticəsində daha da sağlam, daha da rəqabətli, daha da güclü bir iqtisadiyyata malik olacağıq və istər daxili bazarda iqtisadi fəallığımızın sürətləndirilməsi, istər yeni bazarlara, ixrac bazarlara çıxışda mən inanıram ki,
bu böhran çətinliklərlə yanaşı bir sıra yeni imkanlar açacaqdır bizim iş adamlarımıza və həmin imkanların reallaşdırılması üçün bütün zəruri fəaliyyətin həyata keçirilməsi sizlərlə bizim üzərimizə düşür. Bu yolu birlikdə keçək. Mənim heç bir şübhəm yoxdur ki, biz bir daha birlikdə uğur hekayəsini yazmaq iqtidarında olacağıq. Uğurlar.